Bakı şəhəri Xətai rayonu Əliağa Şıxlinski küçəsi 37 ünvanında avtomobildə yanğın baş verib. Bu barədə Qafqaz İnfoya Fövqəladə Hallar Nazirliyindən bildirilib. Bildirilib ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal çağırış ünvanına cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən VAZ-2107 markalı 77CD429 dövlət qeydiyyat nişanlı minik avtomobilində yanğın baş verməsi müəyyən edilib. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yanğın qısa müddətdə söndürülüb. Yanğın nəticəsində avtomobilin salon hissəsi yanıb. Avtomobilin qalan hissəsi və yaxınlıqda park vəziyyətində olan digər avtomobillər yanğından mühafizə olunub.